بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين سيد محمد وعلى آله وأصحابه أجمعين، أما بعد، السلام عليكم ورحمة الله وبركاته. تمالي طبام إليري وبيد بن جابرين حفظه الله جواب لارن. تمالي بيز بيشنج سوال دا يارمسل قالد شيخن جوابن دا. يعني خلاصة سوال شرد لاج ميتل علم تلبسي بدات أهلنين ümumiyyətlə kitablarından götürə bilər, nəql eləyə bilər və ya nəql edəndə ümumiyyətlə hansısa bir qaydalar var, əsaslar. Və şeyx də cavab verir. Əgər məsələn, ümumiyyətlə, təbii ki, sual ümumiyyətlə idi, ümumiyyətlə elm əhlinin kitablarından nəql eləmək. Şeyx də cavab verir ki, əgər məsələn sələfi idisə, sələfi idisə problem yoxdur yəni. Nəql eləmək, istinad eləmək, adını çəkmək və s. Sadəcə bəzi qeydlər elədi. Sonra deməli, dedi ki, amma bidət əhlindən nəql eləmək kitablarından və s. Dedi ki, üç növdür. Bidət əhlinin kitabları üç sinifdir. Keçən dərsdə danışdıq. Deməli, birinci hansı ki, xalis bidətdir, başdan ayağı. Yəni, orada xeyr ola bilsin, olsun, az olsun. Yəni, təbii ki, belə kitablarına nəql eləmək və ya ümumiyyətlə oxumaq düzgün deyil. Ümumi adamlara, belə sıravi adamlara. Onu sadəcə alimlər oxuya bilər. O da nə üçün? Rədd eləmək üçün. Rədd eləmək üçün. Bidət əhlinə. Mən misal da çəkir, məsələn, Kafini, Usul Kafi, Faslı Kitab, Rafsilərin kitablarındandır məsələn, və ya məsələn, Tahkifşiyələrin, və ya Fəlsəfəçilərin, və ya Murhidlərin, və ya başqa kitabları ümumi cəmaata belə oxumaq məsləhət deyil belə kitabları. Yalnız məsələn, elm əhli oxuya bilər, o da məsələn, rədd eləmək üçün. Və Usul Kafi, Kafi də məşhurdur, yəni Şiə məsələndə, bilirsiniz ki, necə əhl-i sünnədə Buxari, ən səhih kitab sayılır, Quran-ı Kərimdən sonra hədis toplumu. Şiə məsəbində də Kafi böyük bir yer tutur, necə bizdə Buxari. Aydındır və kitab dizi, doğrudan uydurma rivayətlər həddini artır, çoxdur. 17 mindən çox rivayət var orada hədis, güya ki, və hətta belə nəql edirlər ki, gör ki, Mehdi özü bu kitabın adını qoyub. Çünki Kuleni deyir ki, cəm edəndən sonra verdim Mehdiyə, Mehdi oxudu və sonra dedi ki, kəfə li şiətinə. Mənim şiələmi kifayətdir. Ona görə adı qoyuldu Kafi, kifayət. Hər halda onların iddiasıdır. Bizə görə o kitab səhih deyil. Aydın da səhih deyil. Hətta onlar özləri də ixtilafdadırlar. Bəzilər deyirlər, nə var səhihdir və bəzilər deyirlər, yox, çoxsa zəifdir, uydurmadır. Çünki orada da elə rivayətlər var ki, məsələn, heç onların əqidəsinə düz gəlmir. Onların qurduğu, məsələn, əsaslarla, məsələn, necə? Ayrıca fəsil var, deyəsən orada 6 dənə də hədis gətirir rivayət. Fəslin adı da belədir ki, nəinki hədis rivayət? Hətta fəslin adı belədir ki, Əli Ümmü Kulsumu verdi Ömərə. Deyəsən orada 6 dənə rivayət olmalıdır. Təbii ki, bu şey məsələn müxalifdir. Çünki Ömər olan hesabı nəticədə aydındır ki, ən dəhşətli düşmənləri Ömərdir. Və s. Lakin mövzu başqadır, qardaşlar. Sadəcə demək istəyirəm ki, şeyx deyir ki, Hafizullah, yəni, bidət əhlinin kitabları neçə növdür? Birinci, o kitablar ki, hansı ki, xəta ilə doludur, öyle kitabları ümumi oxumaq, nəql eləmək düzgündür. Sadəcə ehtiyac olsa alimlər oxuyub onu rədd eləmək üçün müxaliflərə istifadə edə bilər və salam. Sonra biz bir deməli burada qaldıq ki, şeyx deyir ki, rahim, hafizəllah, əsəni, ikinci. İkinci növ, bidət əhlinin kitabları. Mə kənə xalitan fihi sünnətun və bidə. Qalu, fələ yəhillun nədər. Fihi illə li alimin mütəməkkin yüməyiz sahi minə səqimi. Bu məsələdə də o kitablar ki, məsələn, qarışıqdır bir dənə sünnə. Qarışıqdır məsələn. Sünnə də var orada, haq da var, batıl da var, yəni bir dədə var. Şeyx deyir ki, hafidə Allah, fələ yəxillun nədər fih illə li alim. Belə kitablara da düzgün deyil belə ümumi cəmatın girişməsi, oxuması bir dənə alimlərdən başqa. Və xüsusən də onlar ki, səhi ilə zəifi ayıra bilir. Məsələn, tutaq ki, verib bir dənə, məsələn, adi təfsiri Qurtubinin və ya məsələn, tutaq ki, məsələn, Zəməxşərinin və s. Orada elə şeylər var ki, elə hədislər və ya s. Məsələn, elə fikirlər var ki, adı adam oradan oxuyur, aza bilər, ayıra bilməyən. Ona görə belə məsələlər də şeyx deyir ki, belə bu cür kitablara da şeyx buyurur ki, hafidə Allah, yaxşıdır ki, alim baxsın. Və həmçinin sonra şey buyurur ki, şeyx, وَالْفَاسِدْ مِنَ الصَّالِحِ وَالْحَقُّ مِنَ الْبَاطِلِ فَإِنَّهُ يَحِلُّ لَهُ لِأَنَّهُ قَادِلٌ عَلَى تَمْيِيزِ يَعْرِفُ مَاذَا يَنْقُلُ مِنَ الْحَقِّ
وأرى أن لا يكثر، فإنه إذا أكثر وشاع ذلك وانتشر فإنه يؤدي إلى الخلط، فلربما ظن السامعون والقراء أن هذا المنقول عنه سني، بل أرى أنه يجب عليه أن يعلق في الحواشي حال هذا الرجل ويبين ضلاله، وأنه نقل عنه ما نقل لأنه وأنه نقل عنه ما نقل لأنه يوافق قول أهل السنة، وعند أن الاستغناء بالنقل عن أهل السنة أفضل وأسلم، لا سيما في حال الاحتدام كما هو في عصرنا اليوم، اهتدام المناهج واستضامها استضامها بله. شيخ بردار حفظه الله يعني diyor ki yani bu məsələdə bu cür kitablarda alimlər məsləhəti qulaq baxsınlar və onlar bilirlər səhih zəif, hansı düzdür, hansı ümumiyyətlə haqla batılı ayıra bilirlər. Lakin şeyx deyir ki, rahimullah, hafizullah, lakin çoxatmamaq şərti ilə. Çoxatmamaq şərti ilə. Çünki çox nəql eləsə onlardan, qulaq asanlar elə biləcək ki, a, filan şeyx elə ondan gətirir də, deməli o yaxşıdır da. Aydındır. Ondan nəql edirsə belə, qulaq asanlar elə bilər ki, məsələn, tutaq ki, biri daima gətirir Seyyid Qutubdan. Seyyid Qutub biz Dalailül Quranda və ya bizi belə deyib, belə deyib, belə deyib. Məsələn, baxmayaraq Seyyid Qutubu nəql edən adam bidətçi görür, sadəcə nəql edir. Ona görə bəyənilmir hələ nəql eləmək. Nəql eləmək bəyənilmir, xüsusən də qulaq asanlar elə biləcək ki, normaldır o. Aydındır, şeyx deyirəm. Hafizullah. Ona görə bu dərsdədir, xütbədədir, ümumiyyətlə, hətta kitabların yazanda bidət əhlinin kitablarından, xüsusən bu cür növ kitablardan ehtiyac olsa gətirmək lazımdır. Amma belə çoxaltmamaq şərti ilə. Şeyx yəni ona işarə verir. Və lakin, həmçinin şeyx ikinci məsələ həmçinin demək istəyir ki, lakin həmçinin yaxşı olar ki, gətirəndə də o adamın azmağı olmağını bildirsin, mülahizələ olmağını bildirsin haşiyələrdə, qeydlərlə. Ki bildirsin ki, bu adamda problemlər var, belə əqidədə problemlər olub. Bu daha yaxşı olar. Hətta, yəni, bilməyən adamlar azmasın. Sonra buyurur ki, şeyx, hafizəhullah, həmçinin, yəni, nə üçün demək istəyirəm ki, qardaşlar, yəni, bir çıxırıq indi mövzudan. Yəni, əlhamdülillah, hətta sən əgər nəql eləmək istəyirsən onlardan, bidət əhlindən, bidət əhlin, əgər haqqı nəql eləmək istəyirsən, o haqqı sələflər deyib də, haqqı əhli. Hələ onlardan nəql elə də. Aydındır. Hələ o şeylər hələ əhl-i sünnədə var da özündə sələflərdə, onlardan nəql elə də. Sadəcə düz deyə, amma birdən nəql eləsən, ehtiyac olsa, eləyə bilərsən. Eləyə bilərsən, lakin yenə yaxşıdır rəddə. Yenə yaxşıdır demək olar ki, rəddlərdə. Aydınlığım, xaliflərlə danışanda yenə yaxşı olar rəddlərdə gətirmək. Sonra şeyx buyuruyor ki, hafizəllah, fəinnə mənhəcil haqq və əhlül haqq fi sadami ma'al nəhcil batil və əhli fəəral istiqnə ən haulə فإنه في كتب السلف ولله الحمد عن شيخ تلا بابون دي ففي كتب السلف ولله الحمد ما يغني عن كتب هؤلاء لكن بعض العلماء الأفاضل رأيناهم ينقلون عن المبتدعة فلا نستطيع أن نقول إن هؤلاء مبتدعة فلا نستطيع أن نقول إن هؤلاء مبتدعة أو إنهم جعلوا أنفسهم سلما لأهل البدعة لا هاشاهم من ذلك لكن عندي أن الاستغناء أسلم وأفضل لأن كتب السلف مليئة بهذا الحق فلكن لعل ذلك العالم رأى في نقله عبارة سليمة صحيحة من كتاب ضل مضل مبتدئ لأنها وافقت الحق ووافقت ما عنده من الحق وهو ينقلها على سبيل الاستشهاد لا على سبيل الاستقلال والتأصيل أبدا. أمثل الشيخ ده حفظه الله deyir ki, lakin الشيخ deyir ki, ən yaxşı minhəc bu məsələdə kifayətləmək lazımdır sələflərin kitablarına. Sələflərin kitablarından kifayətlənmək lazımdır. Sadəcə şeyx bunu nə üçün deyir? Çünki deyir ki, özü də deyir ki, çünki şeyx deyir ki, hafizə Allah, sələflərin kitabında həmdə həmin sözlər var da. Yəni, ehtiyac yoxdur bidət əhlinin kitablarından nəql eləmək. Sadəcə şeyx bunu nə deyir? Deyir ki, sadəcə bəzi
Bəzi alimlər nəql eləyiblər. Bəzi alimlər nəql eləyib bidətçilərin kitablarından. Və təbii ki, biz demirik o alimlərə ki, məsələn, o nəqilə görə bunlar bidətçi oldular. Necə hədd adilər deyir. Demirik onu. Elhamdülillah. Sadəcə şeyx deyir ki, rahmanallah, təbii ki, o kifayətli insəndilər, sələfin kitablarla, nəqillərlə kifayətli insəndilər, o daha yaxşı idi, daha salamat idi, daha əfzəl idi və bəlkə də demək olar, daha vacib idi. Yəni, bu, təbii ki, bu şeyxin sözündən qırağı çıxdı. Daha vacib idi. O, xüsusən də, qardaşlar, elmin zəif olan yerində, fitnənin çox olan yerində və s. insanlar əqidən bilməyəndə, yaxşı deyəcə, bir də təhlindən içində nəql eləməyəsən. Lap haqqı desə belə. Bir dənə ehtiyac olsa. Aydın qardaşlar. Və sonra şeyx buyurur ki, Hafizullah, sonra bir dənə məhləsələyə, mühüm məsələyə toxunur. Və əgər hətta nəql eləsə belə, şeyx deyir ki, rahimallah, Hafizullah, hətta nəql eləsə belə, yaxşıdır ki, şahid kimi gətirsin. Yəni, sələfə sözü gətirsin. Yəni, əlavə, onu da sözünü gətirə bilər. Şahid kimi. Yəni, müstəqil şəkildə gətirməsin. Gətirməsin ki, bu məsələdə belə gəlib, filan kestib, qutardı. Yox, məsələn, sələflərə qeyd eləsin. Sonra şahid kimi onu da gətirsin. Əgər nəqillirsə, şeyx deyir ki, belə eləsə daha yaxşıdır. Başa düşürsün də, qardaş, söhbət nə deyək edir? Hə. Məsələn, tutaq ki, məsələn, xuruc məsələsində. Məsələn, çıxırıq gözdən. Xurucu məsələsində. Gətirsən sələflərdən ki, xurucun haram olması və s. Həmçin gətirə bilərsən, bidət əhlindən və s. Onlardan da misallar gətirə bilərsən şahid kimi. Aydındır. Sonra şeyx buyurur, Hafizullah, və səlis, üçüncü növ sinif kitablar. Üçüncü növ. Biri qutardı, iki aydındır, üçüncü növ. Şeyx də deyir ki, rahimallah, Hafizullah, məkənə xaliyan minəl bidə. Elə kitablar da var ki, bidətdən bidət yoxdur, yəni təmizdir bidətdən. Sadəcə müəllif bidətçidir və ya daha doğrusu tutaq ki, elə kitablar var ki, təhqiq edici bidətçidir məsələn. Kitab özü salamatdır və ya kitab bidətçinin kitabıdır. Lakin artıq şey danışmır da, qısa məsələn, mövzuda toxunur, düzdür, düzdür imamsın. Və ya məsələn, kitab salamatdır və ya nəsə kitabda problem olsa belə, təhqiqçi bidətçidir, təhqiq eləyən. İndi deyir ki, şeyx rahmanallah, hafizullah. Amma elə o kitablar ki, məsələn, və ya adamlar ki, və daha doğrusu o kitablar ki, bidətdən, bidət yoxdur o kitabda. Və sonra deyir ki, sahibuhu leysə ləhu həmmun fi nəşri bidəihi və dəvatı iləyhə. Və həmçinin onun sahibi də heç bidətin yayılmasında, ümumiyyətlə, və bidətə dəvət eləməkdə heç həvəsli deyil, heç maralı da deyil. Və innamə həmmuhu təhqiqi kitəb min kütübə əhl-i sünnə və ya həmmi o əsas məqsədə odur ki, əhl-i sünnə tutaq ki, hansı bir kitabını götürüb təhqiq edib. Kənnə o sahibi ticarətin, o sahibi bidaətin yuridu yətəayyəş. Yətəayyəş. Yəni, necə ki, məsələn, ticarət məqsədi ilə. Yəni, dolanmaq üçün götürüb hansısa bidətçidir, götürüb əhl-i sünnə hansısa kitabını təhqiq edib. Ki, ticarəti yaxşı gedir bunun. Fəhuva murtaziqun yuhaqqiq hədəl kitab fəhu murtaziqun və ya murtazaqun yuhaqqiq hədəl kitab və hədəl kitab ləm yudamminuhu şeyən min bidəihi və nihirafatihi fəhədəl əmru fihi vasiq. Yəni, götürür belə adam, götürür təhqiqləyir. O kitabda, elhamdülillah, yəni, nəsə artırmırız bidətindən və s. öz azmağından heç nəyisə artırmır. Ələ kitablar eyb etməz, yəni, burada genişliyidə, elhamdülillah. Yəni, şeyx deyir ki, belə istifadə edə bilərsən. Belə kitablardan hətta baxmayaraq, hansı hizbi və ya bidətçi təhqiq edib kitabı. Sadəcə öz fikirlərini artırmayıb. Aydındır. Yəni, ticarənin məqsədi ilə yəni, dolanmaq üçün edibsə, burada həmdə belə kitablardan şeyx deyir ki, rahimallah, bu qorxulu deyil. Üçüncü növ. Və əmsələti sınfı səni əl-kəşşəf, Zəmaxşəri, Fəzzəmaxşəri, Fəzzəmaxşəri və ismuhu Mahmud ibn Umar el-Mülaqqab bicarullah hədə mu'tazili cəld ləkinəl-uləmə yənquluna minhu fil-məani və fil-lüğə yənquluna minhu şəvahid və səlis lə əstati ən əqul cəzimən ləkin ləallə minhu tərtibə əbi ğuddə lisünənin nəsəi
وأبو غدة صوفي مخترق بل هو كوثري هذا العصر عدو لأهل السنة. الشيخ تيش رحمه الله عبد الله يعني سورة مثال getirir. مثلا ikinci مثال necə təfsirdən kəşşafın təfsiri Zəmaxşərinin. Necə alimlər nəqilliyirlər, onlar nəqilliyirlər şahid kimi. Və ya məsələn, üçüncü qismə məsələn, Abu Qudda. Bu da sufi idi, yəni azmışın biri idi, əhlüsünün düşməni idi. Olar ki, təhqiqlər elirdi. Necə ki, məsələn, Nəsaini təhqiq eləyib, Sünən Nəsaini. Yəni, istifadə eləmək olar. Yəni, təhqiqlər, yəni, öz fikirlərin və s. salmayı bura, bax, bu qədər qardaşlar. Və sonra, yəni, qutardıq. Üçüncü, daha doğrusu, beşinci sualın cavabını bitirdik. Aydındır. Yəni, indi şeyx sual verirlər, 6-cı sual. Gəldik, 6-cı sual çatdıq. Məl fərqu fi qavlihim hədə sahibi bid'a və hədə mübtədiyə. Yəni, şeyxdən soruşurlar ki, demək ki, bu bidət sahibidir və bidətçidir. Nə fərqi var? Bunun arasında fərq var. Demək, bidətçi və ya bidət sahibi. Bunun arasında fərq var, yoxsa yox? Şeyx cavab verir, 6-cı cavabı. İnşallah bu qalsın gələn dərsimizə. Allah şeyxi qorusun. Allah bizi eşitib faydalardan etsin. Və səlamu aleykum və rahmetullahi və bərəkatuhu.